Sağolun, karısından yıkılmışsın. Yok, her rayondan gelirdim. Yolda sakladım, keçtim ağaclara, ilan çaldı. Ay. Düz budumdan. İlandaki hevese bak. Mənim yoldaşım xəstədir, əməliyyat olur. Nə əməliyyat olunur? Nədir ki, o dinəm üçün? Dodağı bəz böyle içəri idi, o öyle vurdular, ne oldu eşi ya, bir günlərin oldu belə. Mənə verəm, ödü, dalaqda nədir, gəlim ha? 500 manat deyil. Haa, şiir, get buradan da. Gel elə arvadın ödün çıxadalar, mənə 500 manat verəsən. Ananın əziyyətin həçədən oğul, görüm səni Türkanda dənizdə boğul. Bir balım çatmadı, düşdüm elə bir piyaninaya, onu da çala bilmədim deyən dərsə getmədim. Amma deyim siz üstünə düşsünüz, qəşən çala bilərsiniz. Mən atamla heç görmürsünüz. Bizim mama Ukraynalıdır, onlar da orada tanışırlar. Atam gəlib bizdə de 5 deyilə yemək yiyən kimi babam gəliblər. Bu da qasıb balkona ayaqqabısız özünü atıb. Amma siz dünyaya gəlmirsiniz. Mən 9 aydan sonra. Orada desiniz çörək yiyib, mən de hiç çörək yemiyib. Baş sponsorlar: Berkti, Abşeron Ticaret Merkezi. Xüsusi sponsorlar: Oyal Məktəb Ləvazimatları, Astara Bulvar Residence. Sponsorlar: Bizim Ev Mebel Şəhəri, Qus Superdə, Gold Gənclik Qızıl Mərkəzi, Farfır Qəliri, Oba Marketlər Şəbəkəsi, Kadrlar Şöbəsi, Bazar günü saat 20-də, Xəzərdə.